Prezident İlham Əliyev Qazaxıstan Prezidenti Qasım-Cömart Tokayevə zəng edib. Dövlət başçısı Qasım-Cömart Tokayevi yubileyi münasibətini təbrik edib, ona can sağlığı. Qazaxıstanın inkişafı və firavanlığı naminə fəaliyyətində uğurlar arzulayıb. Azərbaycan Prezidenti bu ilin aprelində Qazaxıstana səfərini məmnunluqla xatırlayaraq, göstərilən qonaqpərvərliyə görə bir daha minnətdarlığını bildirib. Səfərin uğurla nəticələndiyini və ikitərəfli münasibətlərin inkişafına güclü təkan verdiyini vurğulayıb. Dövlət başçıları Azərbaycanla Qazaxıstan arasında dostluq və qardaşlıq münasibətlərinin gələcək inkişafı ilə bağlı məsələləri müzakirə edib.